Rusiya Müdafiə Nazirliyinin Qarabağda yerləşən hərbi şəhərciklərinə aid kəzarma mənzil fondunda xidmət göstərilməsinə dair tender çərçivəsində həyata keçirilən satın alma ləğv edilib. Asavropa Birliyi.com xəbər verir ki, bu barədə reportun Rusiya bürosuna Rusiyanın satın almalara dair Zakupki Gövro Vahid portalının texniki dəstək xidmətindən bildiriblər, satın alma sifarişçi tərəfindən ləğv olunsa da, bu barədə portalda yerləşdirilən məlumat silinmir. Silinməsi üçün ya məhkəmənin qərarı, ya da nəzarət qurumlarının göstərişi olmalıdır deyə xidmətdən qeyd ediblər, xatırladaq ki. Adı çəkilən portalda Rusiya Müdafiə Nazirliyinə aid yaşayış binalarının yerləşdiyi ərazi Dağlıq Qarabağ Respublikası kimi qeyd olunduğu üçün Azərbaycan Xarici İşlər Nazirliyi qonşu ölkəyə etirazını bildirmişdi.